Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirhikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz qurtulmaq üçün icbari tibbi sığorta xətti ilə Mirhikmət həkimə müraciət edə bilərsiniz və Pertukan üsulu ilə əməliyyat icra olunacaq. Keçid edək xəbərlərimizə. Tibb bacısı xəstələrlə kobud davrandığı üçün, yemək yemədiklərinə görə onlara təhqir elədiyi üçün töhmət alıb və məsələ nazirlik səviyyəsinə qədər qalxıb birlikdə baxaq. Tibb bacısı xəstələri ələ saldığı üçün işdən çıxarılıb. Rusiyanın Zaygrayevsk mərkəzi rayon xəstəxanasında kiçik tibb bacısı ağır xəstələri təhqir etdiyi üçün işdən çıxarılıb. Xəstələrin yaxınları tibb bacılarının rəftarından xəbər tutub və məlumatı təsdiqləmək üçün palataların birində səs yazısı yerləşdirib. Nəticədə tibb bacılarının söyüş söydükləri və xəstələri yeməyə məcbur etdikləri məlum olub. Hadisədən sonra Səhiyyə Nazirliyi adından Zaygrayevskaya mərkəzi rayon xəstəxanasında araşdırma başlanılıb. Səsi yazılan əməkdaş törətdiyi cinayətə etiraf edib deyə nazirlikdən bildirilib. Mərkəzi rayon xəstəxanasının rəhbərliyi əməkdaşın nə layiq davranışına görə üzr istəyib və gələcəkdə belə halların təkrarlanmaması üçün tədbirlər görəcəyinə söz verib. Marketlərdə satılan bütün məhsulların üzərində allergiyası olanlar yeməməlidir. Yazısı mütləqdir. Fərqi yoxdur bu südə, bala, yoxsa yer fındığınadır. Bu barədə Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın allergoloqu Ülkər xanım Hümbətova danışıb. Dosentin sözlərini dinləyək. Ömründə yumurta yeməyən adamların da bu məhsula qarşı allergiyası yarana bilər. Çünki həssaslıq dəridən də yarana bilər. Bu fikri Səhiyyə televiziyası və Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişinin qonağı allergoloq dosent Ülkər Hümbətova deyib. Xəstənin bir dərisində el arasında diatez deyirlər, amma bunun elmi adı atopik dermatitdir. Ekzema deyir bəzən diatez deyirlər. Yəni bilin ki, bunun adı atopik dermatitdir. Həmin o xəstələrin, uşaqların xüsusən dərisi qurur. Onlar, məsəl üçün, ola bilər ki, valideyn ona heç vaxt yumurta verməyib. Amma onun yanında yumurta bişirəndə xəstə ona dəridən həssaslaşır. Çünki dərisi quru olduğuna görə dərinin o bariyer funksiyası pozulub və mənim də belə xəstəm olub ki, heç vaxt yumurta qəbul eləməmiş bir xəstə idi. Amma müayinəsində çox ciddi, yüksək rəqəm rastladıq biz. Haradasa yüzün üstündə bir rəqəm idi ki, yumurtaya reaksiyası. Ana çox böyük dəhşətə gəldi ki, mən heç vaxt buna yumurta verməmişəm. Öz mən tövsiyə eləməməyimə baxmayaraq, yenə də özü bir narahatçılığına, öz anziyyətəsinə görə o yumurta verməyib xəstəyə, uşağına. Və verməyib, buna rəğmən uşaq həssaslaşıb. Ana deyir, amma mən hər gün yumurta yemişəm onun yanında, hər gün yumurta qaynatmışam. Və bu, onu yumurtaya qarşı həssaslaşdırıb. Yumurta və yer fındığında, bax, bu məsələ aktualdır, onlar dəridən də həssaslaşa bilirlər. Və bir şey qeyd edeyim ki, xəstə əgər, xəstə deməyək, ağzımı sörgəşib xəstə sözünə. İnsan. Qidanı ağızdan alırsa meyilli insan, daha çox onda tolerans yaranır. Yəni, onda allergiya yaranmaq ehtimalı daha azdır. Nəinki dəridən məruz qalarsa. Dəridən məruz qaldığı, o bariyer funksiyası, tamlığı pozulmuş, quru dəridən, əgər bir qidaya məruz qalırsa, orada onun həssaslıq riski, allergiya riski daha yüksək. Həmçinin allergoloq qeyd edib ki, insanların qida allergiyası intensivliyi ölkələrə görə fərqlidir. Məsələn, əgər Türkiyədə birinci yerdə süd və yumurta dayanırsa, Avropada bu məhsul yer fındığıdır. Dosent Ülkər Hümbətova yerli satış mərkəzlərində qida məhsullarının tərkibinin aydın yazılması qaydalarına, dünya ölkələrinin ciddi nəzarət etməyinə də diqqət çəkib. Vətəndaşların həyat təhlükəsizliyi üçün bizim ölkəmizdə də bu qaydalara daha dəqiq əməl edilməsinin vacibliyindən də bəhs edib. Mütləq ki, qidaların, əgər xəstənin həssaslığı, allergiyası varsa qida allergiyası, qidaların üstündə yazılmalıdır. Bizdə buna az önəm verirlər, Avropada çox önəm verilir, artıq Türkiyədə başlayıb önəm verilməyə, inşallah bizdə də olar ki, bu tərkib var, içərik var və çünki xəstə məsəl üçün deyə bilər ki, içərisində laktoqlobulin var. O südün bir komponentidir. Amma sıradan biri bilməyə bilər ki, bu südün bir komponentidir. Həmin qidanı qəbul eləyə bilər. Amma deməlidir ki,
üstünə yazılmalıdır ki, laktoqlobulin var, süd allergiyası olanlar bunu qəbul eləməsin. Allergoloq Ülkər Hümbətova Baku City Hospitalda qida allergiyalarının testlərinin və onların qarşısının alınması üçün immunoterapiyaların aparılmağı ilə bağlı da geniş məlumat verib. Proqramı Medical Media Life YouTube kanalından izləyə bilərsiniz. Beyninizin ölçüsü nə qədər böyüksə, intellektiniz bir o qədər yüksəkdir. Bu, alimlərin yeni araşdırmasının qənaətidir. Əlbəttə, yüz illər boyu bu sualın cavabı ilə bağlı kifayət qədər mübahisələr olmuşdu. Amma bu araşdırma, deyəsən, yüz illik mübahisəyə son qoydu. Nature Ecology and Evolution jurnalında 1500 növ beyin göstəricilərinin araşdırmasının nəticələri dərc edilib. Məqalədə bildirilir ki, bir çox heyvan, quş və insan beyninin tədqiqatı zamanı sübut edilib ki, nəhəng heyvanların beyinlərini inkişaf etməyə qoyan naməlum səbəb var. İnsan isə təkamül prosesində beyin ölçüsünü kifayət qədər genişləndirib. Bu iddia uzun müddət qəbul edilən elmi qənaətlərə meydan oxuyur. Reading Universitetinin professoru Təhqiqatın rəhbəri Chris Venditti və Durham Universitetinin professoru Rob Barton bildirir ki, araşdırma bütün məməllərdə beyin və bədən ölçüsü arasında sadə əlaqənin mövcudluğunu sübut edir. Bu isə beyin ölçüsü böyük olan insanların daha intellektual inkişaf olduğunu göstərir. Çoxlarının sevimlisi olan futbolun sönməz ulduzu Ronaldo 68 yaşına qədər futbol oynaya bilər. Bunu hardan bilir? Sujetdə biləcəksiniz. Dünyanın ən yaxşı futbolçularından biri hesab edilən Ronaldo neçə yaşına qədər futbol oynaya biləcəyini öyrənmək üçün test verib. Nəticələr futbolçunun daimi həkimlərini belə təəccübləndirib. 5 yaşından bəri qazlı, spirtli içki içməyən, zərərli qidalardan imtina edən Ronaldonun 68 yaşına qədər sevimli işi ilə məşğul ola bilmə potensialı aşkar edilib. Bəs həddindən artıq məşqlər ömrünüzü uzada bilərmi? Getdikcə daha çox araşdırma göstərir ki, aktiv qalmaq daha uzun və sağlam həyatın açarıdır. Son araşdırmanın nəticələri seçilmiş bir qrup elit qaçışçının ümumi əhalidən orta hesabla təxminən 5 il daha çox yaşaya biləcəyini aşkar edilib. Amerika Ürək Dərnəyinin 2023-cü il elmi sessiyalarında təqdim olunan araşdırma 8 sağlam vərdişin bioloji qocalmanı 6 ilə qədər ləngidə biləcəyini irəli sürdü. Bu vərdişlər pəhriz, sağlam çəki saxlamaq, tütündən uzaq olmaq, yaxşı yuxu gigiyenasına riayət etmək, xolesterolu, qan şəkərini və qan təzyiqini idarə etmək və ən vacib fiziki aktiv qalmaqla bağlıdır. Bu tərəvəzi səhər, günorta, axşam yeməyə hazıram, çünki çox sevirəm. Amma bu xəbər məni kifayət qədər kədərləndirdi, çünki pomidoru çox yemək olmaz, tərkibində insan orqanizmi təhlükəli olan maddələr var. Daha doğrusu, çox istehlak edəndə insan orqanizminə kifayət qədər təhlükə yarada bilər. Səhər yeməyində istifadə elədiyimiz pomidor orqanizm üçün zərərlidir. C vitamini, lif və antioksidantlarla zəngin olan pomidorun həm faydaları, həm də zərərləri var. Xüsusilə səhər yeməyində istifadə etdiyiniz çiğ pomidorun ziyanları var. Pomidor yüksək turşu tərkibinə görə mədəsi həssas olan bəzi insanlarda ürək yanması və ya reflü simptomlarına səbəb olur. Allergiyası olan insanlarda dəri səpkiləri, qaşınma və ya həzm sistemində problemlər yaranır. Həddindən artıq yedikdə orqanlarda ağrılara, böyrək daşlarının yaranmasına, dəri rəkələrinə, mədədə yanma və şişkinlik problemlərinə gətirib çıxarır. Bundan əlavə, pomidorun həddindən artıq istifadəsindən sonra ishal, ürək bulanma, mədə krampları, qaz və hətta qusmaya səbəb olduğu vurğulanıb. Amerika Birləşmiş Ştatlarının Səhiyyə və İnsan Xidmətləri Departamenti məsləhət görüb ki, xroniki böyrək xəstəliyi olan insanlar pomidor qəbulunu məhdudlaşdırsın. Həmçinin mütəxəssis İstər körpələrə heç vaxt pomidor verilməməlidir deyə xəbərdarlıq edib. Elm inkişaf edir, onunla bərabər tibbdə olan müayinələr, əməliyyatlarla həmçinin bu dəfə daha bir yeniliklə qarşınızdayıq, baxaq.
Qalxana bənzər vəzdə əməliyyatların təhlükəsiz aparılmasına kömək edəcək yeni cihaz hazırlanıb. Bu unikal cihaz Rusiya Səhiyyə Nazirliyinin Endokrinologiya üzrə Milli Tibbi Tədqiqat Mərkəzinin endokrin mütəxəssisləri tərəfindən hazırlanıb. Tədqiqat rəhbərinin sözlərinə görə cihaz iki əsas funksiyadan ibarətdir. Paratiroid bezlərinin dəqiq müəyyən edilməsi və onların funksional vəziyyətinin qiymətləndirilməsi. Qalxana bənzər vəzinin yanında yerləşən paratiroid bezlərinin ölçüsü cəmi bir neçə millimetrdir və cərrahlara əməliyyat zamanı onun yerini tapmaq çox vaxt çətin olur. Eyni zamanda bu vəzilər sağlamlığınız üçün çox vacibdir. Onlar orqanizmdə normal kalsium səviyyəsini saxlamaq üçün lazım olan paratiroid hormonunu istehsal eləyir və orqanların normal fəaliyyətini təmin eləyir. Məhz buna görə Milli Tibbi Tədqiqat Endokrinologiya Mərkəzinin mütəxəssisləri üçün əməliyyat zamanı paratiroid vəzlərinin indifikasiyası üçün effektiv metod hazırlanıb. Tibbi cihazın klinik sınaqları yaxın gələcəkdə könüllü xəstələrin iştirakı ilə həyata keçiriləcək deyə mütəxəssislər qeyd edib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə kanalında izləyin və digər maraqlı tibb xəbərləri üçün sağlamolun.az saytına daxil olmağı da unutmayın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.